kafe açaraq müştərilərə yerində xidmət göstərib. Dərhal polis əməkdaşları kafenin fəaliyyətini dayandırıb, sahibi və müştərilər saxlanılaraq adiyyatı üzrə Kəpəz rayon polis idarəsinə gətirib və onlar barəsində qanuna müvafiq tədbirlər görülüb. Kafe kimi fəaliyyət göstərirdik, karantin rejimində, yəni karantini pozmuşuq, səhv eləmişik, mən xahiş eləyərdim, heç kim bu karantin rejimində karantini pozmasın, yəni olmasın.